Bir müddət əvvəl xərçəngə görə əməliyyat olunan müğənni Zeynəb Həsəni səhhətindən danışıb. Bu barədə o, Zaurla Günaydın proqramında açıqlama verib. Şükür ki, indi hər şey yaxşıdır. Ötəsindən gəldim. Tamamilə ötəsindən gəlmək üçün müalicə olunmaq güclü olmaq lazımdır. Hələ 5 il müalicə olunmalıyam. 21 dəfə şua qəbul etmişəm. Hər gün 5 dəqiqə bu proses davam edirdi. Mənim sinəmdə şiş aşkarlanmışdı. Oradakı xəstələrə baxırdım ki, ən asan ən az məndə idi, deyə Zeynəb bildirib. Qeyd edək ki, Zeynəb Həsəni bir müddət əvvəl Türkiyədə əməliyyat olunub.